1993-cü ildə Kəlbəcərin işğalı zamanı ermənilər tərəfindən azərbaycanlılara qarşı törədilmiş qırğınlardan biri Başlıbel kəndində oldu. İşğal zamanı Başlıbel kəndinin 76 sakini evlərini vaxtında tərk edə bilmədilər və düşməndən qorunmaq üçün dağlara çəkilərək çağlara sığındılar. Sağımda gördüyünüz bu ərazi Başlıbel kəndidir. Düşməndən qaçmağa çalışan Başlıbel sakinləri bu ərazidən gələrək o təpədə dayandılar. Daha sonra təpədən aşağı düşüb çayı keçib yuxarıdakı çağlara doğru qaçıblar. Onlar düz aprelin 18-nə kimi həmin çağlarda düşməndən gizləniblər. Lakin aprelin 18-də düşmən onların orada olduğunu bilib və çağlara atəşə tutub. ...93-cü ilin əvvəlində ermənilər Kəlbəcər rayonunu işğal edən zaman Başlıbel kəndi ən son təslim olan kəndlərdən biri idi. Düşmən kəndə hücum edəndə kənddə 76 nəfər mühasirədə qaldı. Onlardan 14-ü qaçmaq istəyən zaman düşmən tərəfindən amansızlıqla öldürüldü və əsir götürüldü. Qalan 62 nəfər isə bu yolu keçərək arxamda gördüyünüz kahalara sığındılar. Aprel ayının 18-nə kimi kağlarda gizlənən Başlıbel sakinlərinə həmin gecə Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçuları tərəfindən hücum olur. Əraziyə gələn diversantlar kağlara atəşə tuturlar. Atəş nəticəsində 12 nəfər həlak olur. Sağ qalmış Başlıbel kənd sakinləri sonrakı tarixlərdə iki qrupa bölünməklə müxtəlif mağaralarda gizlənib. Həyatları üçün yaranmış təhlükələrə baxmayaraq, 12 may 1993-cü ildə gecə saatlarında həmyerlilərinin qətlə yetirildiyi mağaraların yanına yaxınlaşıb, odlu silahlarla qətlə yetirilmiş 12 nəfərin meyitlərinin paltarlı vəziyyətdə iki cərgə qəbirlər qazmaqla dəfn etdikdən sonra hadisə yerindən uzaqlaşıblar. Başlıbel faciəsi nəticəsində əsir düşən şəxslər isə ermənilər tərəfindən misli görünməmiş işgəncələrə məruz qalıblar. Həmin gecə düşmənə əsir düşən Arzu ana başına gələnləri gözyaşı ilə bizə danışdı. Ondan biz apardılar Qozlu körpüsünə, ermənilər. Getdik Qozlu körpüsünə, bir gecə o Qozlu körpüsünə bizi saxladılar. Atamı dar ağacına çəkirdilər. Qışqırışdıq, boşladılar. Bir bacımın bir körpə, oğlum 2 yaşında, qardaşım körpə. Atam ağır yaralı idi. Bizə dəndə atama işgəncə verə-verə. Atamız apardılar, müalicə eləmirlər. Qonu buradan yardılar, buradan spiltə saldılar, çirkin çəkdilər. Nə bilim, danışa bilmirəm, bizim başımıza Allah onu getdilər. Aprelin 18-nə kimi bu çağlarda yaşayan Başlıbel sakinləri aprelin 18-dən sonra Kəlbəcər rayonu ərazisində yerləşən digər çağlara doğru qaçdılar. Çünki artıq ermənilər onların bu çağlarda olduğunu bilirdilər. Düz 113 gün Başlıbel sakinləri Kəlbəcər rayonu ərazisində çağlarda gizləndilər. Öz canlarını düşməndən qurtarmağa çalışdılar. Onların arasında az yaşlılar, qocalar, qadınlar var idi. Hətta burada görürsünüz ki, 30 il əvvəl onlara məxsus olan əşyalar da buradadır. Onlar 30 il əvvəl 18 gün bu çağlarda yaşayıblar. Ac, susuz və heç bir şərait olmadan. Lakin onlar öz canlarını düşməndən qurtara biliblər. Ayın 3-cü günü idi. Gördük ki, ermənilər kəndə gəldilər.
məcbur olduq kətdən gəldik bu çahaya. Bu çahada gəldik, heç nə də gətirməmişik bir dənə əynimizin paltarından. Hava soyuq olan vaxtı gəlib bir neçə gün kəndə düşmək mümkün olmadı. Orta yaşlı kişilər vardı. O vaxt indi 30 il keçibdi. Onlar hamısı cavan oğlanlar idi. Gördü ki, körpə uşaqlar var. Bunlar acından ölür. Gecə saat harca 2-3-də dedilər ki, gedək görək kətdən nəsə bir tərz görək nəsə gətirək, uşaqlar acından öləcək. Nəsə biz zulümlə getdilər kətdən. Nə Allahın verdiyindən biraz gətirdilər. Burada 18 gün yaşadıq. İşğal zamanı kənd sakinlərindən 4 nəfər sağlamlığını itirərək əlil olub. Kənd sakinlərindən 2 nəfər itkin düşüb və indiyə dək barələrində heç bir məlumat yoxdur. 30 il ərzində düşmən işğalı altında olan Qarabağ bugün Müzəffər Ali Başkomandan və Müzəffər ordumuz hesabına işğaldan azad edilib. Ermənilərin Azərbaycan xalqına yaşatdığı bütün faciələri, eləcə də Başdıbel faciəsinin qisasını Azərbaycan ordusu döyüş meydanında aldı. Mehman Mirzəzadə, Eldəniz Əhmədov, Real TV.